Salamlar, saygılar, değerli Saf TV izleyicilerim. Hoş geldik sizleri. Ümid edirik dünyanın başa baş her yerinde yaşayırsınız. Güzel ve yaxşı yaşamınız olsun. Ve başlayan yeni Novruz bayramını sizlere ve dünyanın her yerinde yaşayan bütün Azerbaycanlılara ve o milletlere ki bu bayramı əziz deyirlər, təbrik deyirlər, özlərinə aid bilirlər, onların hamısına qutlayıram. Və ümidim var ki, belə bir bayram yox, bəlkə daha gözəl və yaxşı bayramlar olur. Bilirsiniz ki, bu bayram daha çox Çin virusu ya koronavirus deyirlər. Onunla bağlıdır və başlamaq İran rejimini bilirsiniz, yalanları, saxta sözleri, her zaman sadece bunda değer 42 ildir. Bütün her şey de ortadadır. Ve gizli saxlı sözler falanlar ki, yok bizde ilk önce bir dandılar, yok bizde bir korona yoktu. Ama içeriden gelen, sosyal şebekede yayınlanan videolar onu görsədir ki, mesele elə də deyir. Yani bunlar ne kadar az göstermeye çalışsalar da hazırda İran'da yani bunu kesinlikle demek olar ki milyona yakın insan belki bu saat koronavirüsünden elbeyefadır, binlerce insan ölmüştür. Ama yine de devlet yalanlarına devam edir ve onun yanı sıra bizim Güney məsələmizi danışacağız. Hatırlarsanız geçen haftalarda mən bir video yayınlamıştım ki Sav TV'nin açılışı ve bağlanmışı nedeniyle onun meselelerini sizlere paylaşacağım. Biz bir müddət çalışdıq ki öz sakinliyimizi koruyaq ve belə də yani ki, elə durum olduğu kimi devam etsin. Ve gerçekten de mən ondan yanayım. Ancak ortada olan söz, söhbətler, bəzən sözler gəlir qulağımıza çatır. Özellikle de Kuzey Azerbaycan'da önceden Saf TV ile işleyen dostlar veya indi de orada olan dostlarımız bəzən soruşurlar ki, yeni açılan televizyonla necə oldu? Yani Sav TV, siz sadece Sav TV'desiniz, yani o TV. Bir sözü istemiyorum hiç çok bile gizleden. Ve birçok şeyleri bilsem de, hatta belə deyir, bu televizyonun temellerini de biz koysak bile, her işini biz görsək de, maalesef meseleler biz dediğimiz kimi gitmedi. Ve İkinci durumlar ayrı bir türdür. Bu belə ki, siz bu qədər bilin ki, Saf TV məsələsi bir sıra milli faallarımızın gönüllü olarak televizyon açıldı, işe başladı. İndi 3 il müddətində de ki, sizin de birlikdir. Ve bu 3 ildə ki, bu yeni televizyon elbette bir sözü çok bile üstü dili de demeyeyim. Yeni televizyon erken açılan bu Aznews TV açılandan beri biz Ərəblərin televizyonundan ki mahvarı da yayınlanırdıq. Oradan da hazırda yayınlanmırıq. Ve Saf TV'nin web saytları ve bundan daha önce olan GüneyNews web saytı onlar da Aznews TV açılandan sonra bağlanıldı. Ve onu da məsələsi nə idi? Çünkü o, biz bunları açtığımız, website açtığımız zaman da bu işler hamısı pulunandı. Ve mənim Master kartım olmadığına göre başka bir adamın Master kartı ilə açmışdı. Ve pulun ödemesi dönemesinde de onu təmdid etmək için yeniden yani o adam izin verəcəkdi ki bizim web sitelerimiz devam etsin. O da ki her halde öz məsləhətinə görə ki devam etməsin deyə buradan da bizi daha doğrusu kapattılar. Hazırda biz gene de eskisi durum kimi özümüzü toparlamaya çalışdıq ve yeniden yanıp
verilişlerimize başlayaq. Maalesef mali imkanlarımız ona izin vermədi. Ve biz bundan sonra da qısa-qısa dostlarımızın verilişlerini ve milli faallarla keçmiş dönem kimi elimizde olan elimizdeki bir imkanat yoxdur ve başardığımız kadar çalışacağız ki, verilişlerimize devam edelim. Ve bu ya anlaşmaları da ki, ben keçen seyir demiştim ki, her şeyi diyelim, belə bir türsü. Ben istemiyorum hiç o meselelere toxunan. Çünkü neden? Yani belə düşünürler ki, hə, bu da istəyir, üzünə bir çıxarıb istəyir, bir şey istəyir deyə buna verməmişlər, indi gəlib belə deyir, elə deyir filan. Yox, elə deyir. Çünkü her tərəfin, hər kəsin xiyalı rahat olsun deyə mənim tərəfimdən, Saf TV-nin tərəfindən bəzən hər yerdə əgər Az News TV-nin məsulları deyirlər ki, Saf TV ilə birgə işləyirik, ya onlar da bizləndir. Bu söz kesinlikle yanlışdır ve açıldığı andan itibaren benim onlarla tamamıyla irtibatım ve işim kesilmiş durumdadır. Ve onlarla benim hiçbir əlaqəm ve irtibatım yoktur. Hatta bazı dostlar ki, benim şahsi tarafımdan orada çalışma ısını ben sağlamıştım ki, yani orada çalış, bizimle beraber çalışsınlar, o zaman bizim değil. Bu dostlar da ayrılmışlar, indi başka televizyonda işləyirlər. Ve onlar bir sırasında benimle temas tuttular ki, belə deyil, elə deyil. Ve ben daha doğrusu ilə haşiye işlere karışmak istemiyorum, istemedim de. Dostların bəzisindən, yani şərməndə olduq. Bizim sözümüzden ora getdilər, ora gedişat elə olmadığı için bir çoxları ayrılmış oradan. Onlar özleri, yani mən orada kimler çalışır, ne edir, həqiqətən mən də sizin qədər bilgisizəm və bilmirəm. Bu sözleri deməkdə də mən istəmirəm onların işlerinin detallarına da girən, like. Bu başarılı bir televizyondur ya başarısız bir televizyondur, vardı, yoktu. O məsələ məni ilgiləndirmir. Məni ilgiləndirən məsələsi bu tərəfidir ki, belə söhbətlər ki, İstanbulda danışılır, Bakıda və ya yurt dışında yaşayan dostlarımız bir sırası arayırlar ki, hə, necədir? Mən o televizyonla və ya həm şəxsim olaraq, həm Saf TV heç bir əlaqəmiz yoxdur. Baxmayaraq ki, o televizyonun sahibləri də mənim öz ailə üzvlərimdir. Fəqət bizim üstümüzə düşən bu olar ki, Allah yollarını açıq eləsin, başarılar dilərik, əlimizdən nə gəlirsə də, yenə də xidmətlərində varıq. Onlar da əgər niyyətləri milli hərəkətdirsə, nə gəl niyyətləri millətimizlə olmaqdırsa, nə gözəl hərəkətimizə bir başqa bir televizyonda qazanmış olar. Yox, əgər niyyətləri başqadırsa, o zaman nə biz kimik ki, onlara bir hökm kəsək, nə də o durumda deyilir. Onu da ki, millətimizin gözü tərəzi deyir, millət özü qərar verər ki, ne tür yani televizyonu ne tür değerlendiriyor. Bizim televizyonumuz o kadar da ben Saf TV'den bahsediyorum geçmiş zamanda Mahvara'dan yayınladığımız zamanda bəli, Ərəblərlə anlaşmıştık. Onun hazinesinde küçük bir hazinesini biz verirdik. Kalanında sağ olsunlar Ərəb dostlarımız onlar support edirlər ki maalesef de onların da o televizyonun yönetim kurulunun 4 üzvü hazırda tutuklanmış Hollandiya'dadırlar. Ve talihlerinden de hala haber yoktur. O, ve onların o yaxşılıklarını da biz unutmamalıyıq, itirmemeliyiz. Bize o hiç olmayan zamanda desteği ve gereken yardımlar ettiler. Ve onların da bizim oradan kəsmələri gayet normal idi. Çünkü
Əgər bizim başqa bir televizyonumuz vardırsa, gərək görmədilər ki, mən İSAV TV orada inanılmasın, dedilər, əgər sizin Güney Azərbaycana səsi yox idi deyə biz sizə o üçün yer vermişdik. İndi isə madem sizdə iki televizyon var, onlarla anlaşarsınız, ya oradan yayınlarsınız. Ki bu qərar da olmadı və biz özümüz sadəcə internetdə yani sosial şəbəkələrdə biz fəaliyyətimizə devam edirik. Elbette bunu da deyim ki, 2-3 aydır biz fəaliyyət etmirdik. Onun da nədəni sadə və sadəcə mali məsələlərimiz idi. Çünki biz bir yerdən support olmuruq və hətta keçmişdəki indi bu televizyonun özünün bir həzinələri var. Geçmişdə işimiz daha biraz geniş götürmüşdük ki, güya gələcəkdə işler dəyişiləcək. Kuzey Azərbaycanda, Türkiye'de bu home ofisler qurmuşduq. Orada çalışanlarımız var idi. Onların, elbette çalışanların pullarını biz verdik. Yani Saf TV'nin ekibi. Elimizden olduğu kadar da biz onların pullarını verdik ve o da biraz tək başına bizim mənim üstümə və bəzi dostlarımızın üstünə düşürdü deyə o da bizi biraz çox sıxıntıya soxdu. Və belə durumlar ortaya gəldiyində inanın ki, adam həqiqətən çox incir, çox sınır. Keşke belə olmasaydı. Bəzi dostların hərəkətdən uzaqlaşmasına düşünərdim mən, deyərdim ki, bunlar biz yox ikən bunlar faal idilər. Eşiyə gələndən sonra nə olur da ki, işlər dəyişilirmi? Nə olur birdən-birə çəkib gedirlər? Məğerse eşiyin durumu elə dəyirmiş. İndi də eşikdən belə gedir ki, üzdə görüntü milli məsələ olsa da, amma həqiqətən insanlar bilmirəm, bəlkə də biz millət olaraq bizim psixologimizdədir. Bizdən şəxsi mənfəət, təşkilati mənfəət, milli mənfəətdən nə yazık ki, üstündür. İndi o yüzdəndir ki, mən bunu iddia ilə deyə bilirəm, bəlkə bu videomuzda bir çox adamlar izləyəcək. Bunu iddia ilə deyə bilirik ki, bizim hərəkətimizdə heç bir təşkilat və ya şəxslər ikisi bir yerdə çalışa bilmirlər. Və onun nədənləri də mən birbaşa özüm təcrübə etdiyimi deyirəm. Keçmişdə 10 il, 7-8 il bundan qabaq mən bir təşkilatda olmuşam. Oradan ayrılmışıq. İndi onların suçu, bizim suçumuz hər halda onun da məsələləri ortadadır. Və ondan sonra baxdığımızda hər gün yanlış olur. Hər ay təqribən 1-2-3 nəfəri bir təşkilat qurulur. Və ya yeni-yeni işler ortaya koyulur. Ama neticeye gelende sıfıra zərb oluruz. Belki de sıfıra da biraz boşda oluruz. Çünkü neden? Biz teşkilatı işlemeyin anlamını bilmirik. Teşkilatçılığı bilmirik. Ve milli menafiyi necə üstün tutabiliriz? Onun anlamını belə bilmirik. İnanın mən həqiqətən ve onu səmimi qəlbdən deyirəm. Burada ad çəkmək yaxşı deyir. Məni tanıyan dostlarımız tanıyırlar. Ən azı Avropada, Amerikada yaşayanlar. Ve bu bir minnət deyir, mənim vəzifəmdir. Hayatım boyu əlimdən gələr, nə gəlirsə bu yol üçün etmişəm və edəcəyəm də. Mütəm məsələlər, məyərsə mən şəxsən mən sandığım kimi dəyərmişim. Birileri indi belə açıqlayaq bu məsələsi. Mən bu Zav TV-ni bir uydu televizyonuna çevirəm. Buna ağır büdcə alan. Rəsmi bir məkana çevirəm. Əgər mən düşünsəm ki, bu televizyonu mən açmışam, bunun hər şeyi mənimdir, mən nə desəm o olacaqsa, demək mən yanlış yoldayım. Çünki bir televizyon, bir media və ya bir təşkilat, hər hansı birisi qurulursa, o milli hərəkətimizin verdiyi həzinələrdir. Şəxsi Ərslan Kamranın yox,
Mən bir şəxsim. Etdiyim fəaliyyətlərim də özümü ilgiləndirir. Biz bu gün burada danışırıq, amma dostlarımız 15 illik zindandadır. Təşkilatçılıq adı ilə, şəxsi mənfəətçilik adı ilə belə zindanlarımız var ki, görürsən ki, bu eşikdə oturanlarının şəxsi mənfəətləri onları da zəhirləyib. Onların da xəbərləri bir yerə çıxmır. Çün filan kəs bu zindanı o qrupa yaxındır, mən onun xəbərini işləməm. Ona heç bir iş görməm. Çün bu baxmayaq, mən eşikdə bir şeyə şahid oldum ki, biz Cumhur İslamiyyə İran rejiminə intiqad edirdik ki, baba İran rejimində rabitədir, zabitə deyə bir şey yox. Amma buna inanın ki, bizim milli hərəkətimizdə də dəqiqən odur. Ben bunu birbaşa yaşadığım deyirim. Mesela görürsen ki, adam media məsələsindən heç bir şey anlamaz. Əslində bilməz ki, media nədir, müdiriyyəti nə cür olar. Amma çün ilk bir nəfər, iki nəfər, o onun bəli qurbanıdır, hə sən nə desən elədi. O adam gəlib onun vurduğu mediada başda olar. O başqa birisi ki, iş biləndir. Amma tüm milli hərəkətimizə ürək yandıran deyir, bu yanlışdır, bu belə tüm intiqad edir deyə bu adamı qoymazlar oraya. Şəxsi mənfəət, milli mənfəəti ağır basır. Bəzi belə bir şeylər də ortaya qoyurlar ki, biz Kuzey Azərbaycanın hakimiyyətinə intiqadlarımız, intiqad edirik, təxrib edirik. Belə bir məsələ yoxdur. Əsən Kuzey Azərbaycanın məsələsi açıqcası budur. Biz Güneyin heç məsələsi deyil. Heç bizi ilgiləndirməyən bir məsələdir. Bizə nə Kuzey Azərbaycanda İlham Əliyev demokrat bir adamdır, diktator bir adamdır. Məcəl İlham Əliyevlə mən bircə bir iş görürəm ki, duran mən işim gücüm bıraxam, İlham Əliyevi reklam edirəm. Mənə nə İlham Əliyevdən? İlham Əliyev bir ölkənin başqanıdır. Ölkəsini nə cür dolandırar, nə cür yönətər, onu o bilər. Biz sadəcə Quzey Azərbaycanı Ermənistanın qabağında salınmıq, İranın qabağında salınmıq. Onun dışında onların müsbət və mənfi heç bir işi bizi ilgiləndirməz. Amma maalesef biz baxırıq görürük ki, Quzey Azərbaycanda da Güney məsələsini əllərinə almaq istəyirlər və onu istədikləri kimi yönətməyə çalışırlar. Və bu hardan qaynaqlanır? Bu buradan qaynaqlanır ki, biz güneylilər o qədər zəif bir durumdayıq ki, o qədər bir-birimizlə anlaşılmayacaq qədər bir-birimizlə iç savaşa girmişik ki, rahatcasına deyil Quzey Azərbaycan, sabah hətta Ermənistan da belə istəsə, ermənilər də belə istəsə Güney Azərbaycan üçün sərmayə qoya bilər. Sərmayə yatırda bilər. Bizim strateji dostumuzdur. Amma biz bir devlət deyirik. Biz yanıq, qırıq bir etnik. Qırıq bir etnikin, amma nüfusumuz çox olan bir etnik. Biz millət ola bilməmişik hələ. Biz etnik. Millətin tərifi var. Quzey Azərbaycana Quzey Azərbaycan denilir. Tamam, doğru, amma ora bir ölkədir. Azərbaycan Cumhuriyyəti. Ya Quzeylərin dilinə desək Azərbaycan Respublikası. Bizlər isə İranın içərisində yaşayan əli qolu bağlı, əsir bir türk millətiyik. Keçmişimiz, tariximiz Quzeylə eyni də olsa, ortada düşən məsafə hər şeyi dəyişdirmişdir. Baxınız, indi koronavirus xəstəliyi var. Doğru mu? Türkiyə İranla o qədər çatışmasına baxmayaraq, Türkiyə öz mənafiyini qoruyur. Hətta İranla stratejik bağları var. Yardım göndərir oralara. Hangi bir güneylinin Türkiyənin bu qədər mahvarəsi oradan bir kanalı yayınlana bilər mi?
Kuzey Azərbaycan deyir. Azərbaycandan Güneylərin bir televizyonun mediası ola bilər mi? Olmaz. Olmayacaq da. Məgər bu iki. Ha, orada sənə bir yer verərlər. Gidersen bir ofis kimi falan. Orada da sənin %80% faaliyetin ülkenin iktidarını reklam eləmək olar. Qalan 5-10% da elə o ağzından Güney məsələsini altına getirmiyor. Bunun dışında hiçbir şey olmaz. Azərbaycanı biz sevirik, bizim vətənimizdir. Ama Azərbaycanın hakimiyyəti eyni zamanda İran'a 5 milyar dolarlık VAM verir. Eyni zamanda, yani bu zamanda. Bu halda ki, öz milleti acıdığından susundan kırılır. Biz bir Güneyli olarak tamam doğru da sevirik ama bizde bizim yaşam felsefemiz ədalətdir. Hangi ədalət bunu deyir ki, mənim soydaşım burada acından susundan qırılır. Onun pulunu gətir ver Türk'ün düşmanı olan İran rejimine ve mən de bir güneyli kimi olarak sadece o hakimiyyəti reklam edirəm. Ya mən reklamını da etmirəm, düşmanlığını da etmirəm. Kuzey Azərbaycanı bırakalım öz haline. Özü, öz memleketidir, öz sorunlarını həll etsin. Biz bayraq məsələsiyle ilgili de bir programlar hazırlamışıq. Onu yayınlayacağıq. Bəzən belə düşünüləcək ki, indi burada ki, hə, dünən nəçən sən qarşıydız, dediniz Azərbaycanın bir tək bayrağı var, belə gələcək, elə gedəcək filan. Biz özümüzə şəxsiyyət kazanmalıyıq. Biz özümüzü dünyaya tanıtdırmalıyıq. Yeter o bu bizə vəkil olmaqdan. Hər kəs öz istədiyi kimi bizi təmsil edir. Elə bir şeyimiz yox. Mənim nə Quzey Azərbaycandan bir çıxarım var deyə çəkinəm, nə Türkiyədəsindən, nə başqa birisindən. Allaha şükür, etdiyimiz işləri də özümüz tək başımıza görmüşük. Nə mutlu bizə ki, nə mutlu Sağ TV ailəsinə ki, yenə də əgər səbəb olub bir hərəkətə başqa bir televizyon da artırıb. İndi o qalıb onun özlüyünə. Onun yönetenlerine kalıp bizdik de her artık bu iş. Herden düşünürüm ve görürüm ki niye, neden? Şimdi bizim bu halde olduğumuzun nedenlerini. İnanın bu halda olduğumuzun nedenlerin de daha çok milletimize yüklenmemeli. Maalesef o dönemler ki bir sıralarımız özümüzü milli hareketi tanıttırmaya çalışmışıq milletimizin içinde menfi bir iz bırakmışıq. Mənfi izin nümunəsi budur. Mənim öz yanımda olan bir soydaşım, Günənə gedər mənlə Salt evdə çalışan bir gündə atılırsa kənara, qoyulursa qırağa və ya 180 dərəcə siyasi hər şeyi dəyişdirirsə, o içəridəki nəyə güvənərək bu milli hərəkəti davam edəcək? Nəyə güvənərək hər gün gidip həzinə verəcək? Mübariz mənsubu Türkiye'de tutuklanıb. Mən bu adamı nə tanıyıram, nə bilirəm kimdir, nədir. Sadəcə Kuzeylilerden gelen mesajlara veya videolar gündə bu böyle tələbələrə, öğrencilere yardım edib, iş adamıdır, belədir, bu Türkiye devleti tutuklayıb. Ya bu kardeşim, Türkiye devleti bir Kuzey Azerbaycanlını tutuklayıb. MİT'i var oranın, təşkilatlı devleti, özü bir araşdırıb tutuklanıyor. Biz bu ortada nəçiyik ki? Güneyli olarak biz bu ortada ne çıkıyor? Duraq Kuzey'e, Türkiye'ye notaya verək. Nə, belə oldu, el oldu. Məgər bizim 15 illik həbsə məhkum qalan zindanilərimiz var. Kuzey Azərbaycan devləti veya Türkiye hava onu bir mediasına çıxartdı ki, biz de duraq onların o məsələsindən difa edək. Bizim sadəcə milli şərəf naminə
Qarabağ məsələsinin dışında Kuzey Azərbaycanla heç bir bağımız yoxdur. O belə düşünmür, Kuzey Azərbaycan bizim bir qonşumuzdur. Məni heç ilgiləndirməz orada Kuzey Azərbaycan hakimiyyəti diktatordur, yoxsa demokratik bir adamdır. Heç ilgiləndirməz, çünki o mən yaşadığım coğrafiyaya hakimiyyət etmir ki. Kuzey Azərbaycan, Azərbaycan qeybət doğru hakimiyyəti və aynısı Erdoğan'a da şamildir. Erdoğan o coğrafiyaya hükumət edir, onun məsələsi özün ilgiləndirir. Üstəlik, hələ-hələ, Türkiye ile bizim aramızda elə bir uçurum var ki, elə bir uçurum var ki, maalesef bizimkiler hələ bu məsələni kavrayabilmiyorlar. Bu Kuzey Türkiye, Türkleri Sünni Türklerdi. Biz de ister istemez Şiiyiz. İran da bir devletti. İran'da Türkiye'nin Kürt sorunu var. İran'da Azerbaycan Kürt sorunu var. Türk sorunu var, Kürt sorunu var, Arap sorunu var. İran'da belə iç savaşı çıxsa belə Türkiye ona izin vermez. Türkiye bizim bir komşumuzdur. Ama her zaman bir güçlü bir Türkiye olmasını ister. Bir baxsa, keçmişe baxıb bir mütalilə etsək, Cübbəli Cəfəri döneminden neler olur. Hatta Kuzey Azerbaycan'da bizim hamımızın sevdiğimiz rahmetlik Yol Bey'imiz, Əbülfəz İlçi Bey'in döneminde de Kuzey Azer Türkiye'den yardım istenilen zaman Türkiye'nin cevapları. Bunlar bu sözleri danışmaqdan hedefim budur ki, bizim məsələmiz bu məsələlər deyil. Bizim məsələmiz Güney Azərbaycandır. İranın içərisində yaşayan Türklərdir. O qədər gərək oraları bilgiləndirək ki, milletimizi sadece bilgilendirir. Bilgi verir. Ama adını təşkilat koyanlar veya media mənsubları o kadar birbirleriyle didişiblər ki, o zərə, o didişmənin sonucu içeriye de sıçrayır. Yani artık bir iş cıyırından çıkıp, milli mesele deyəndə de bezir istəmirlər. Bu nəticəsi olar bu. Görürsən, mesela bir təşkilat mənsubu gelip çok güzel bir iş görür. Filan bir ülkede, Amerikasında tarafında, Güney meselesini bilgilendirip değil, bizi tanıttırmaya çalışıp hemen onu Çin elinde bir medyası yoktu veya güç sağlam bağları yoktu. O tarafta eriyebilmeyip devletlerinden ilki kurabilen onu boykot ederler. Yok olma. Ama mesela internetten bir tane bir medya için bir şey yayırıq biz. Özümüz deyək ki, deməsinlər başkasını təxrib edirlər. Bir şey yayırıq biz. Öyle adamlar getirip mesela gel sözü de bey buyur belə sən, nə etmisən. Hemen o yazı indi o yazı da bizə bağlamaq istəyəcəklər, bizi nə bilim, Ərəbistana, Amerika'ya, dünyada bildiğin yerler, nə varsa, o bunlar dolarla adamlar. Ya Türkiye'ye gitmiştik, ne yazık, ne yazık. Demişti ki, içimiz özümüz yandırır. Eşiğimiz özgəsini. Bu kulaklar ne sözler, ne sözler işte. Hele o adamlarla ki, milli faal demişik, dost olmuşuq, bircə duz çörək yemişik falan. Bəy, sənə nə var? Sizə nə var axı? Sizin elə hər tam bütün elə dövlətlər yardım edir dair. Kuzey Azərbaycan bir tərəfdən, Türkiyə bir tərəfdən, Ərəbistan bir tərəfdən pullar. Yox, siz niyə belə deyirsiniz? Və bu fikirlərdir ki, bu fikirlərdir ki, bizim hərəkətimizi günbəgün dalı qoymaqdadır. Heç bir təşkilat yoxdur ki, Güney Azərbaycan içərisindən neçə inşaat ayrılmıyor. Heç bir media qalmadı ki, içərisindən neçə inşaat ayrılmıyor. Ya bağlandılar, getdilər, ya da yeni-yeni inşaatlar açıldı. Medyalarımız deyil. Ve biz bu vəziyyətlə bu yalandan bir şey qoymuşuq ortalığa ki, hay gəlin biz
Milli hərəkət. Bizim milli hərəkətimizin eşik təmsilçilərinə güvənməyin. Mən bax şəxs özüm deyirəm ki, bunlar sadəcə şəxsi mənfəətləri üçün bu yoldadırlar. Yalnız tək çalışanlar quru, yəni təşkilatlanmaq çox gözəldir, vələ hangi təşkilat? Qrup-qrup halində çalışanlar, tək çalışanlar ən azından bəllidir ki, ya bu adamlar sadəqət ilə milli hərəkətə çalışmaya cəhd göstərirlər. Yol yön birləri də varsa da, əgər mali imkanları da olursa da, hələlik doğru yolu davam edərlər. Heç bəlli də deyir, ha, onlar da bir imkanları maliləşəndən sonra da nə edərlər, o da bəlli deyir. Onu deyim, mən öz şəxsi toplumumuzdan, qrupumuzdan deyirəm. İnşallah ki, olduğumuz bu durum belə davam etməz. Ya yeni bir təşkilatlanmaq lazım. Doğru düzgün təşkilat ortaya qoymaq lazım. İnsanları toparlayıcı bir təşkilat lazım. Heç bir fəaliyyət yoxdur Güney Azərbaycan məsələsində, heç. Sadəcə dediyim kimi, yəni hər şey ortalıqdır. O qədər zəif bir halə düşmüşük ki, yaxşı, rejim istədiyi zaman bizim gündəmimizi dəyişdirir. Bir fola atar ortaya, deyirlər, gedin, hələ ondan bir məşğul olur. Və biz bunun adını qoymuşuq Milli Hərəkət. Bir gün bayraq davasıdır, bir gün televizyon davasıdır, bir gün pul davasıdır, bir gün üyə davasıdır. Bundan və biz istiqlal davasına girmişik. Bundan biz istiqlal davasına girmişik. Bu çox mesajlar gəlmişdi. Bağışlayın ki, hər bir video verdiniz, darısı gəlmədi. O sözümün əvvəlində dediyim və bu sözdən də mənim açıqlamadan və hədəfim bu dərkinən birisinə çamur atam nədən istəsə də birisi birər mən hər şeyi qoyaram. Münta, bu nə bir təhdiddir, nə biri ilə uğraşmaq. Yedin, nə haliniz varsa özünüz görür. Biz heç bir televizyonla, heç bir təşkilatla bəli, iş bildiyimiz ola bilər. Amma biz heç kəsilə eyni yerdə deyil. Bu dostlar ki, Türkiyədən, İstanbuldan, özəlliklə, Ankara'dan, Bakıdan. Hə, bəli, nəcür oldu filan, ulandı xiyalar. Mən sadəcə çox kəsim mesajlar oradan idi ki, bunu bildim ki, sizin sorularınızın cevabıdır ki, mən ora aid deyirəm. Və keşke belə olmasaydı. Amma belə olmuşdur. Və onlara da bütün, nə onlar daxil bütün televizyonlarımıza olsun Günas TV-si, olsun Az News TV-si, olsun təşkilatların hamısı, onların hamısına da başarılar diləyirəm. Bundan sonra keşke elə güclü hərəkətlər eləyənlər ki, elə güclü təşkilatlarımız ortaya çıxa ki, toparlayıcı və hər kəs eləyə bilər ki, bu bombəst durumundan doğru düzgün bir nəticə alır. Yaxşı bir qədəmə səbəb olur. Mən çox uzatmayacağım bu videonu. Aşağıda yazdığınız dəyərlərə də maalesef indi burada cavab verə bilməyəcəyim. Oxuyandan sonra sizə bəlkə o bir verilişimizdə cavab verək. Mütləq bundan sonra həftə içi bizim problemlerimiz başlamıştır. Devam edecek mən ve başka dostlarımız. Ve bizden bu kadar, yani elimizden gelen budur. Onu da əsirgəməyəcək sizlerden. Sağ olun, var olun. Yələlik. Təkrar yeni ilinizi kutlayıram. İnşallah ki, belə bayramınız yox. Yaxşı ve güzel, təntərəqli bayramınız olsun. Ve sevdiğiniz gibi yaşayasınız. Sağ olun, hələdik.